Xəzər dənizinin Azərbaycan sektorunda yerləşən Şəfəq Asiman blokunda qazılan kəşfiyyat quyusunda 7189 metr dərinlikdə kompleks tədqiqat işləri aparılıb və ilk qaz kondensat ehtiyatları aşkar olunub. SOCAR'ın rəsmisi İbrahim Əhmədovun sözlərinə görə Şəfəq Asiman perspektiv qaz strukturudur ki, burada artıq ilk quyunun qazılması müsbət nəticə ilə başa çatıb. Xəzərin Azərbaycan sektorunda, dənizin dərin hissəsində, yeni yatağda ilk qaz kondensat təzahürü təsdiq edilmiş karbohidrogen ehtiyatlarının artmasına və nəticə itibarilə Azərbaycanın və bir çox ölkələrin enerji təhlükəsizliyinin təmin edilməsinə dəyərli töhfə verəcək. Şəfəq Asiman Azərbaycanın neft-qaz tarixində ən mühüm kəşflərindən biri olmaq potensialına malik olan bir yataqdır. Ötən il burada qazma əməliyyatı başlanıldı. Qazmanın da məqsədi məhz kəşfiyyat idi. Yəni, yatağın qaz ehtiyatlarına malik olub-olmadığını müəyyən etmək və həmçinin də yatağın nə qədər qaz ehtiyatlarına malik olduğunu müəyyən etməkdir bu əməliyyatdan əsas məqsəd. Və hazırda biz bu məqsədin birinci hissəsinə nail olduq. Yəni, məlum oldu ki, bu yataqda qaz kondensat ehtiyatları mövcuddur. Yatağın nə qədər ümumi ehtiyatlara malik olduğunu müəyyən etmək üçün hazırda burada əlavə bir yan lülənin qazılması planlaşdırılır həmin quyudan və bunun qazılması da tağ istiqamətində, yəni layın tağ istiqamətində gedəcək. Yəni ehtimal var ki, layın başqa laylarda da, yəni yerin təkin başqa hissələrində də əlavə neft, yəni kondensat və qaz ehtiyatları mövcud olsun. Bu növbəti qazma işləri hazırda SOCAR və BP şirkətləri tərəfindən layihələndiriləcək və bu layihəni bilirsiniz ki, SOCAR və BP şirkətləri birgə şəkildə həyata keçirirlər. 2010-cu ildə bu iki şirkət hasilatın pay bölgüsü sazişini imzaladılar və pay bölgüsü burada 50-50-yədə, yəni SOCAR'ın 50% payı var və BP-nin də 50% payı var şirkət olaraq investisiyalarda həmçinin bu nisbətlə nəzər tutulur. Və bu sazişə uyğun olaraq BP şirkəti 2012-ci ildə artıq burada seismik kəşfiyyat işlərinə başladı. Bu strukturun neft, qaz və kondensatda malik olduğunun ehtimalı artıq təməli yer əldə olundu. Bu kəşfiyyat, ilkin kəşfiyyat nəticələri əsasında onlar emal olundu, interpretasiya olundu və artıq bunun əsasında SOCAR və BP şirkətləri ilk kəşfiyyat quyusunun harda qazılacağı barədə qərar verdilər. Ötən il SOCAR'ın CDC şirkəti, Caspian Drilling Company, Azərbaycanda hazırda ən müasir və ən böyük imkanlara malik olan Heydər Əliyev adına yarımlama qazma qurğusu ilə burada kəşfiyyat qazmasına başladı. Bir ildən çoxdur ki, bu əməliyyat davam etdi və nəhayət onun ilk müsbət nəticəsi var. Bu, olduqca xoş bir xəbərdir Azərbaycan üçün. Ona görə ki, bütün hallarda bu Azərbaycanın qaz və kondensat, yəni həm də neft ehtiyatlarının müəyyən qədər artması deməkdir. Təsdiqlənmiş neft ehtiyatlarının artması bu deməkdir ki, Azərbaycan öz daxili qaza olan tələbatını və neft olan tələbatını qarşılanmaqda daha böyük imkanlara malik olacaqdır. Digər tərəfdən isə Azərbaycan həm də başqa ölkələrin enerji təhlükəsizliyinə öz töhfəsini verə bilər, daha böyük töhfəsini verə biləcəkdir. Bilirsiniz ki, hazırda Azərbaycan nəinki öz daxili ehtiyacını təmin edir, həm də başqa ölkələrə də qaz ixrac edir. Hələ məsələn, bir neçə il əvvəl Azərbaycan qaz ixracçısı idi. Yəni, Azərbaycan qazı ixrac edirdi. Çünki bizim hələ o qədər də böyük qaz hasilatımız mövcud deyil. Azərbaycan neft ölkəsi kimi tanınırdı əvvəllər. Bilirsiniz ki, birinci neft bumu oldu, sonra əsri müqaviləsi imzalandı, ikinci neft bumu. Və Azərbaycan əsasən nefti çıxarır və ixrac edirdi. Qaz hasilatımız o qədər də çox deyildi. Lakin Şahdəniz yatağı istismara başlandıqdan sonra Azərbaycan həm də özünün qaza olan tələbatını təmin etməyə başladı, öz imkanları ilə həm də ixrac etməyə başladı. Və əslində bu layihələrdən xarici şirkətlər üçün əsas məqsəd də ixracdır. Çünki onlar ixracdan xarici şirkətə daha böyük vəsait əldə edə bilirlər. Çünki bizim ölkə daxilində qazın qiymətinin nisbətən aşağıdır xarici qiymətlərə görə. Lakin bizim də marağımız var ki, daxili tələbatımız da qarşılansın və bu maraqlar üst-üstə düşəndə kompromis şəklində bu qərar verilir ki, adətən müəyyən bir hissəsi daxili bazara gedəcək, müəyyən bir hissəsi isə ixraca. Şahdəniz yatağında bu cür məsələ həll olundu və yəqin ki, başqa yataqlarda da, məsələn Abşeron yatağında da təxminən belədir. Birinci fazada əsas daxili bazara, sonradan isə xarici bazara gedəcək.
edəcək və bu yataqdan da hasil olunacaq qaz həm ölkənin daxili tələbatının, artan tələbatın qarşılanmasına yönləndirilə bilər və həm də ixraca yönləndirilərək ölkə əlavə ixrac gəliri qazandıra bilər.